Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Bugün bayram süfrəsi üçün çox dadlı və tez başa gələn yumuşaq Anjelika pirojnası hazırlayıram. Bunun üçün qaba 1 stəkan yarım un və 1 paket qabartma tozu əlavə edib çırpıcı vasitəsilə qarışdırıram bunları bir-birinə. Daha sonra 7 ədəd yumurtanı ağlı sarılı geniş bir qaba tökürəm. Üzərinə isə 1 çimdik duz əlavə edib bunu köpürənə qədər yaxşı qarışdırıb çalıram. Sonra isə üzərinə 1 paket vanil əlavə edirəm və 1 stəkan şəkər tozunu hissə-hissə əlavə edib yaxşı çalıram mikserin yüksək dərəcəsində. Onu da qeyd edim ki, 3-4 dəqiqə ərzində mikseri dayandırmadan bütün bu qarışımları çalıram. Daha sonra isə un və qabartma tozunu əvvəlcə qarışdırmışdım. Onu əlavə edirəm. Bunların üzərinə və un həll olana qədər yavaş-yavaş qarışdırıram. Gördüyünüz kimi belə bir qarışım alınmalıdır və yağlı kağız sərdiyim sobanın listinə hazırladığım qarışımı əlavə edirəm və xəmiri spatula vasitəsilə hər tərəfə eyni bərabərdə yaymağa çalışıram. Konveksiyasız 180 dərəcədə 20-25 dəqiqə ərzində bişirəcəm. Hər kəsin bişirmə dərəcəsi sobasına görə dəyişir əlbəttə ki. Krem hazırlamaq üçün mənə 220 qram otaq temperaturunda kərə yağı və 1 banka qatılaşdırılmış süd lazımdır. İlk öncə kərə yağını yaxşı mikserlə ağarana qədər çırpıram və sonra isə qatılaşdırılmış südü 2 dəfəyə əlavə edirəm. Yağın üzərinə mikseri dayandırmamaq şərti ilə və kremimiz artıq hazırdır. Pirojnanın xəmiri artıq bişdi və mən bunu çıxardıb biraz qoyuram, soyusun, ondan sonra kəsməyə başlayacağam. Dəyərli izləyicilər, kanalımızın böyüməsi üçün bizə dəstək olun. Sizin abunə olub bizə yorum yazmağınız, videolarımızı bəyənməyiniz kanalımızın genişlənməyində bizə kömək edir. Bizə dəstək olan hər birinizdən Allah razı olsun. Xəmiri kəsirəm. Stəkanın ağzı ilə də kəsə bilərsiniz. Mən biraz stəkandan böyük ölçü ilə kəsdim. Əziz xanımlar, bayram süfrəsi üçün çox asan və tez də başa gələn hazır olan şirniyyatlardandır. Həm də o qədər də bərəkətlidir ki, inanın ki, mənim hazırladığım 7 ədəd yumurtadan gördüyünüz qədər xəmir alındı. Stəkanın ağzı ilə kəssəniz, pirojnalarınızın sayı biraz da artıq olacaq. Qalan xəmirləri isə blender vasitəsilə bu cürə xırdalayıram. Oxantını çox xırda etmirəm. Çünki biraz iri qalanda pirojnaların üzərində çox gözəl görsənir. Gördüyünüz qədər çox da xırda etmədim oxantını və itburnulu çay dəmləyirəm. Pirojnalarımızın yanında hava çox soyuq olduğu üçün krem də donmuş vəziyyətdədir. Mən pirojnaları kremləyirəm. Kremi hər iki tərəfinə çəkdim pirojnanın. Belə olanda pirojnanın kremi qaydasında alınır. Pirojnaların hamısını eyni qaydada hazırlayıram. Uşaqlıq illərində sevə-sevə yediyimiz çox dadlı, çox ləzzətli pirojnalarımız hazırdır. Dəyərli izləyicilər, əziz xanımlar, siz də hazırlayın. Qarşıdan bayram gəlir, süfrələrinizi belə gözəl şirniyyatlarla bəzəyin. Allah hər birinizin evinə bol ruzu bərəkət nəsib eləsin və inşallah növbəti videolarımızda görüşərik. Allaha əmanət olun, salamat qalın.